Rəbbə baxır da, kömək edin, qoşur, bad. Hal-hazırda Elmirə xanımın qapısının qarşısındayıq. Qonşular tərəfindən bizə müraciət olunub. Görməsindən əziyyət çəkən Elmirə xanımın hal-hazırda qapısını döyürük. Salam. Olar? Buyurun. Burada Elmirə xanımın həyətindəyik. Gördüyünüz kimi Elmirə xanım maddi tərəfindən də əziyyət çəkir. Elektrik cəryanları köhnə olduğuna görə heç bir işləmir. Bura hamamdır. Elmirə xanım, necəsiz? Allah köməyiniz olsun. Sizə ümidliyəm, mənim iki gözümü də düzəldir. Qonşular zətlər baxırlar, kömək eləyirlər. Qonşular eləyir, bacım var. Bacım da xəstədir, gəlir hərdən kömək eləyir, gedir. Benjamin doktoru dedi ki, gələrsiz. Deyiləyərəm, baxaram sizə. Görmürəm, deyə əlimi zər-zər qabadan da yandırdım, barmağımı qaynarsız. Deyə bu barmağımı qaynarsız, tökün. Necə də bu pesə yapışdırmışam əlimə qışda, yeri ləkəsi qalır. Qardaşım ifan getirdi, tabut da getirdilər. Mən o əski mən deyilim, nə dayı, nərdə o əski günlərim, nə dayı, zaman geçdi, çox dəyişdi. Bunlar qazı etməyən kömək eləyərdilər. Elmirə xanım, hal-hazırda sizin gündəlik işinizi necə görür? Gündəlik işinizi elə çox iş görmürəm, elə dururam, elə-belə yalanı yüngül var. Elə aparım, yıxalıyıram, köynəyimi asıram orayı. Bilmirəm, sabun vurdum, vurmadım. Biz evinizi necə yığışdırırsınız? Evi heç mən süpürkə vurmursam. Evi süpürkə vurmuram, bilmirəm, haradan haradan. Gördüyünüz kimi, burada olan elektrik cəryanların xətti buradadır, hal-hazırda. Elmirə xanım içəri girərkən bu istiqamətdən tuta-tuta gəlib və burada çayı, yeməyi pişirir. Gördüyünüz kimi, Elmirə xanım çölə çıxarkən, yəni hər hansısa bir yerə gedərkən belə bir əziyyət çəkir. Elmirə xanım, burdan çıxa bilirsiniz? Burdan yox, mən heç yerə gedə bilmirəm ki, bala, heç yerə getmirəm. Qabaq mağazinə gedirdim, indi gedə bilmirəm, yox, getmirəm. Heç yerə mən... Siz yavaş-yavaş çıxın çölə. Bütün günü evdəyəm. Buranı evi kimi tanımadığına görə burada rahat hərəkət eləyə bilmir Elmirə xanım. Çöl şəraitindən çıxan kimi heç bir yeri görmür və tanımır. Belə qorxu hissi keçirdir maşın gələrkən. Hal-hazırda maşın keçir, Elmirə xanım qorxu hissi keçirdir. Gözlər qalbin aynasıdır. Yalan nedir bilməz o. Siyah, mavi, yeşil olsun. Aşkı inkar etməz onlar.